Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Zabrat 1 qəsəbəsində 81 nömrəli orta məktəbin yaxınlığında düz qapıya qədər asfalt yolu olan həyət evini təqdim edirik. Ev bir sotun içindədir. 2 otaq, mətbəx və sanitar qovşaqdan ibarətdir. Evin ümumi sahəsi 70 kvadrat metrdir. Mətbəx mebeli də var. Qazı suyu ışığı daimidir. Kanalizasiyası mərkəzidir. Bu isə bizim sanitar qovşağımızdır. Evin qiyməti isə 35 min manatdır. Real alıcı olarsa qiymətində razılaşma oluna bilər. Bu balacalar üçün nəzərdə tutulan yataq otağıdır. Və bu isə bizim qonaq otağımız. Videomuzu sona da izlədiyiniz üçün təşəkkür edirəm. Əlavə məlumat üçün zəng edin, məlumat alın. Evin yerləşdiyi yer çox mərkəzi yerdir. Zabratın demək olar ki, tam mərkəzində yerləşir. Marşrut yoluna, məktəbə, bağçaya, hər bir yerdə yaxın. Qiymət 35 min manat. Real alıcıya endirim ev sahibi tərəfindən olunacaq.